siz də düz həyat yaşadınız, yoxsa yox, Allah bunu buna xatir bizə nazil eləyib. Allah buna xatir bizə göndərib. Peyğəmbər buyurur, hər kim bu ayda öz halal qazancından bir dənə oruz tutana iftar verə, Allah ona bilirsiniz nə deyər? Mələklər ona hər gün salam göndərirlər. Allah dedi ki, salamun əleyküm ya əbdi. Allah deyir ki, mənim bəndəm, Allahın sənə salamı olsun. Əgər bir nəfərə bu ayda hər kim oruc tutana bir iftar verə. Deyir, əgər bu ayda hər kim bir nəfərə iftar verə, deyir, bilirsiniz, əhya gecəsində, bu gecədə Cəbrəil iftar verənlərə xüsusi salam verər. Ramazan Nə olar insan bir dəfə özün qoya qabağına düşünə ki, bax, mən kiməm? Lazımdır öyle namaz qılan olasan, ya namaz qılmayan olasan. İnsan düşünə, mən kiməm? Hə? Xoş o adamların halına, kimliyin qabağına qoyub, müəyyən eləyib, özün Allah qarşısında da, insanlar qarşısında da, əgər kiminsə haqqını tapdalayıbsa, o kimliyinə qiymət verə bilir. Tapdalanan haqları bərpa edir. Bədbəxt o adam ki, özün qoya qabağına, fikirləşə, fikirləşməyə, özün qabağına qoymaya, papağın qabağına qoymaya, tapmaya özü kimdir. Amma bundan da bədbəxi var. Özün qoya qabağına, aynasına baxan mən kiməm və nə hüquqlar tapdalamışam. Amma heç birini də əvəzin qaytarmıyor.